Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq Sumqayıt şəhərində də vaksinasiya prosesi uğurla davam edir. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcova COVID-19 əleyhinə peyvəndin ikinci dozası vurulub. Bildirək ki, Azərbaycanda yaşı 50-dən və 65-dən yuxarı olan şəxslərin vaksinasiyası davam etdirilir. Sözü gedən şəxslər randevu.itc.gov.az saytına daxil olaraq COVID-19 vaksin randevu və elektron xidmətinə istifadə etməklə koronavirus xəstəliyi əleyhinə vaksinasiya üçün onlayn qaydada növbə götürməlidir. Bildirək ki, peyvəndin birinci dozası vurulduqdan 28 gün sonra ikinci dozanın vurulması üçün təkrar qeydiyyatdan keçməyə ehtiyac yoxdur. Çünki ilkin müraciət zamanı artıq ikinci doza üçün də eyni saat aralığına və məkana avtomatik elektron növbə verilir. Vətəndaş peyvəndləmə vaxtını və ya məntəqəni dəyişmək istədikdə yenidən qeydiyyatdan keçməlidir. Təyin olunan vaxtda tibb müəssisəsinə yaxınlaşdıqda vətəndaş qeydiyyatçıya şəxsiyyət vəsiqəsini təqdim etməlidir. Həmçinin bildirək ki, elektron xidmət vasitəsilə qeydiyyatdan keçməkdə çətinlik çəkən şəxslər ərazi üzrə poliklinikaya zəng edərək qeydiyyatçıya kimliyi barədə məlumat verməlidir. Bu zaman qeydiyyatçı həmin şəxs üçün söz gedən elektron xidmət vasitəsilə onlayn növbənin götürülməsini təmin edir. Onu da bildirək ki, peyvənd üçün Sumqayıtda 8 tibb müəssisəsində 44 məntəqə yaradılıb. Azərbaycanda Çin istehsalı olan Coronavac vaksini ilə peyvəndlənmə həyata keçirilir. Sonda onu da bildirək ki, Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcova COVID-19 əleyhinə peyvəndin birinci dozası fevralın 9-u vurulub. Şəmsistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.